Rəşad Əliyev. Mənə görə uğurun əsas komponenti, yəni hər hansı bir məqsəd tutmaq və məqsədinə çatmaq üçün yəni yolu davam etməkdir, yəni sona qədər yəni o barədə fikirləşmək və onun yəni məqsədinə çatmaq üçün müəyyən bir işlər görmək və hər zaman onu düşünməkdir. Yəni texnoloji olaraq əgər yeni media demək istəyirsə, yəni YouTube kimi bir funksional olmasını istəyərdim. Yəni istədiyim mövzunu axtarmaq, geriyə çəkmək və ya gördüyüm bir məsəl üçün bir mövzunu bir neçə dəqiqəmi və ya bir neçə saniyəmi geriyə çəkmək, qabağa çəkmək və ya sonra yəni istədiyim bir mövzunu əlavə axtarış etmək və daha intellektual, mənim yerləşdiyim regiona uyğun yəni sorğularıma cavablandırılmasını istəyərdim ki, bunu görməyə yeni mediyada.